Amerika Birleşmiş Ştatlarında Halloween şənliklərində silsilə atışma baş verib. Bu barədə NBC telekanalı məlumat yayıb. Müxtəlif ştatlarda baş verən insidentlər zamanı ona yaxın şəxs ölüb. Hadisələr ən çox Florida və Indiana ştatlarında cərəyan edib. Yüzlərlə insanın iştirak etdiyi bayram şənliklərində 60-dan çox insan yaralanıb. Bütün qurbanların yaşı 16 ilə 22 arasında dəyişir. Hüquq mühafizə orqanlarının əməkdaşları odlu silahla bir neçə nəfəri saxlayıblar.